eşki təmbəldük ikini də biz. Mən səni, sən məni sevdiyimiz gün. Bir eşki təmbəldük ikini də biz. Mən səni, sən məni sevdiyimiz gün. Halal yaşadı yetim eşkimiz. Yetim eşkimiz, mən səni, sən məni sevdiyimiz gün. Mən səni, sən məni sevdiyimiz gün. Ceyranım, ağrın ağrım, ceyranım. Allahın adıyla mən salam verirəm bütün görənlərə. Kaş bu konsertlərdən hər gün olsun. Bizim fərhəngimizi tanıtdıraq. Gözəl oxuyanlarımız vardır, gözəl hünərməndilərimiz vardır. Bunları şəhrimiz, İranımız tanısında və dallarında dayaq olsunlar və dursunlar. Cavan oxuyanlarımız var, gözəl oxuyanlarımız var indi Təbrizdə. Bunda sahibləri yoxdur. Ay Noruzu məsələn özü gözəl bir dənə oxuyandı. Və mən fikirləyirəm ki, tezliklərlə da çox uzalarda görəcək biləsin. Həmçinin Ay Məliki gözəl vokal oxuyandı. Hop, asəncizdək vaqan zəhmət çəkiblə bu qrupu yığıbla. Mən çox gözəl gördüm. Çox səthə yuxarıda mən gördüm. O mənim dilim acizdir. Mən nə qədər tərifləsəm az tərifləmişəm. Mən deyirəm, mən Azərbaycanlı olmuşam. Həmişə bu konsert gedib burada verib də sən gizmək. Nə qədər bundan tərif təvsif eləb dilə. İranımızın, Azərbaycanın vaqan iftiharıdır. Hər lazım. Məxsən bu ekib ki, İntixab elibdir, hamısı tək bir tək, çox gözəldir, əla. Vələ, konsert çox yaxçıdır, çox əsil musiqidir. Musiqiyə bir istilah kuça bazarı dəyir, bu cür konsertlər gərək çox ola, xəq bunlarla aşın ola, ondan sonra əsil musiqiyə qulaqlar adət eləyə, o musiqi ki, məsələn, bunlar icra edirlər. Qeyrəz o musiqidir ki, məsələn, küçədə, xiyabanda, bazarda, toyda filan da salırlar. Bunlar vaqən ərzişli bir hünərlərdirlər və bu hünərlərin ərzişin bilərlər. Gərək bunlardan himayət olunur, bunların gərək imkanat fərahəm ola ki, mərdum həm istifadə eləyə, həm də o təzəl musiqilərdən ayrılır və budur gözəl, klasik, dərin və xəlqi və folklorik musiqilərə aşina olurlar və adət eləyələr. Biz o həddə dəyirik, Ustad Mehdi Fıracürə nəzərilə, vəli bu ki, dərzə vurmağa musiqidə beynən aparıb və rəngləri, formuları, ritmləri dahi ayrı bir yerə çatdırıb, çox-çox gözəl gördüm. Yəni, təh bu konsertdə neçə ildələn bu bərnaməş Ustad Mehdi Fır icra edir, vaqən bizim zeynimizdə bir taza ufuqlar yaradır. Mən biləsindən çox təşəkkür edirəm. Bunları görürük, taza çehrələr tərbiyyət edirlər. Doğrudan nəqşiləri olub da Azərbaycan fərhəngində, hünərində. Bilmirəm, biz bunlara gərək dırnaqların qızılları tutar, amma o təvan yoxdur. Gərək belə bunlara, bilmirəm ki, nəcür şadı başlayaq, nəcür təşəkkür eləyək, fəqət dilimiz qasirdir, bu qədər deyə bilirlər. Gözəl, Tövqü Məmur Ustad Sənizin konsertlərinin hamısı gözəldir. Çox gözəl tənzim olmuşdu. Fortelər, piyanolar yerində, oxumaqlar gözəl, ritm tənəvvü, melodu tənəvvü, çox alidir. Bu taza səslərlərdə istifadə eləmişlər vokal musiqisindən, onları necə gördünüz? Bilirsiniz, zaten bu səslərin hamısı aşıq musiqisində var. Yəni bizim klasik aşıqlarımız dönə-dönə bu səslərdən istifadə eləyib. Yəni bizim bilirsiniz, aşıq musiqisində həm muğam var, həm vokal var. Amma özəlliklə bu konsertə çıxmağı yaxşı əlamətidir məncə. Konsert çox gözəl. Nə indi? Əvvəlindən gözəldir. Gözəlləşib gözəllərdən dibarə gözəldir. Yəni gözəllərin gözəlidir. Biz bu konserti fəqət Azərbaycanımızın gözəlliyi bu əvvəlin vardır ki, niyə çoxları vardılar? Hamı hünərməndir, aşıqdır, filandır. Hamısının öz yerində. Amma Çəngiz fövqüladə, bu konsert fövqüladədir. Nə böyük ki, əvvəlindən bir zatlar gətirib bu Çəngiz, bir şeylər bunun içində, bu hünərin içində. Əlbəttə o
Bəziləri demirəm bilər bilməz, bəziləri də bilməz, mən də şəhət bilməyəm. Amma bir şeylər yaraldır bu içində ki, mən hənus hələ başım çıxmır. Vaqiyyatı deyirəm, çox gözəl, çox böyük hünərmən, çox böyük tərin, xəlqin içində özünü belə xəlqə yapışdıran bir insandır. Hünəri baxa fovqladədir, insanlığı ondan da fovqladədir. Amma hünərdən danışsaq, hünərin bunun əvvəlində işədən 52-də biz 50 nəfər aşıq getdik Tehrana, 50 nəfər. Aşıqların içində bir balaca bəhsimiz oldu, dedi, sazda elə fəqət bir dənə yanıq şərəmi var, ondan sonra hər şey yoxdur. Dedim, hər şey var, sazda hər şey var, bacaran istəyir. Ustad Çəngiz indi gətirib sazda bu gözəlliklə yaraldıb, heç kəsin işi də. Mən ki, burada bu sözü deyirəm, hər kəs bacarır, gəlsin, özü də bu qabılında işləsin. Mən təşəkkür edirəm. Biz həmişə konserti gözəl görmüşük. Əsasda mənə çox gözəllik ustadın səhnədə olmasıdır. Ustadımı hər gün belə tazalıqlarla səhnədə görəndə mən sinəmi verirəm qabağa, deyirəm mən də saz çağırıram və bu ustada qulluq eləmişəm. Az da olmuş olsa, çox sevinirəm. Buna çox fəxr edirəm. Taza işləri necə gördünüz? Çox gözəl. Ciddən deyirəm, çox gözəl. Yəni, bunu ciddi deyirəm, əslən, tarifsiz deyirəm ki, hər zaman bu konsertdən, bu qruhtan mən tazalıqlar görmüşəm və ona da çox fəxr edirəm. Sağ olsun ustadımızı, yorulmasın. Hər ləhsə, hər çağında biz istifadə eləmişik bunu. Qeybətdə də olsa, yəni qiyabında da olsa biz istifadə eləmişik. Çox gözəl, əla vəziyyətdə. Yəni, getdikcə musiqidə yenilik, gözəllik. Yəni, Ustad Çəngiz bir iş görüb ki, getdikcə əvvəldən buraya qədər kullən harada gözəl səsli aşıqlarımız var, müğənnilərimiz var, oxuyanımız var. Onlarla, yaxşı səslərlə musiqimizi təbliğ edibdir. Yəni, yenilik onda deyək ki, sazı gətirib, gitar götürüb çalasan, sazı qoyasan kənara, o ola yenilik. Mənim bir şeirim var, yazmışam ki, keçən keçdi yeni fikir elə bir, keçmiş köhnəlməmiş təzəlik yarad, əlləşib elmədən sənətlər qazan, yeni bir formada gözəllik yarad. Yəni, gərək sazı gətirib, hər onu köhnə gözdə görməyəsən, gətirib onu təzələndirəsən, onu təzələtmək lazımdır. O biri musiqiləri təzələtmək lazımdır, onu qoyasın kənara, bu birləri çalasan, deyəsən təzəlikdir. Təzəlik onda yaranar ki, gözəllik onda yaranar ki, onu gətirib.